Господь милостив, там хорошо будет. Готовь! Цель! İnsan ruhun ölməzliyinə inanmadan belə müdrikcə yaşayacaq gücü özündə tapa bilər. Məncə Dostoyevski yeganə yazıçılardandır ki, onun əsərləri sırayla oxunmalıdır. Çünki həyat da bu ölçüdə iç-içə olan bir kimsə yalnız bu qədər yalınlıqla özünü ifadə edə bilərdi. Kitablarında bu qədər özündən bəhs edən nə şərqdən, nə qərbdən bir yazıçı tanımıram. Fyodor Mixayloviç Dostoyevski 1821-ci ildə əsilzadə bir ailədə dünyaya gəlir. Lakin ailədaxili vəziyyət o qədər qarışıq olur ki, atasının ona göstərdiyi fiziki şiddət onda kin duyğuları yaratmağa başlayır. Bir müddətdən sonra isə Peterburq Mühəndislər Məktəbinə göndərilir. Dostoyevski isə mühəndis olmaq yox, yazıçı olmaq istəyir və kitablar yazmaq istəyirdi. Bu dövrdə məktəb yoldaşları onu tündməzaj, soyuq biri kimi tanıyır, çünki daim arxa partada öz kitabları ilə məşğul olur. Bu dövrdə o Walter Scott, Pushkin, Höte, George Sand kimi yazıçılarla tanış olur və kitablarının yazılması üçün bir zəmin hazırlayır. Karamazov qardaşları əsərində o dərin psixoloji təhlillər verir. Həmçinin insan iradəsi ilə bağlı fikirlər söyləyir. Kitabdakı bu fikirlər Dostoyevskinin psixoloji bacarıqlarının olmasına da işarə edir. Nietzsche də Dostoyevski haqqında bir fikir söyləyir. Deyir ki, özündən bir şey öyrəndiyim yeganə psixoloq Dostoyevskidir. Nietzschedən söz düşmüşkən deyə bilərəm ki, Cinayət və Cəza əsərinin onun güclü xəstələnməsində böyük rolu olub. Bir gün Nietzsche pəncərəsindən baxanda bir nəfərin qamçı ilə atı vurduğunu görür və tələsik evindən çıxıb atı qucaqlayır və ağlamağa başlayır. Bu hadisədən sonra isə onun 11 il ruhi xəstəliklə keçirəcəyi həyatı başlayır. No, no! No! Fermo! Fermo! Forza! Cosa vuoi? Ehi, il cavallo è mio! Eccellenza, vi ho riconosciuto. Wagner, finalmente vi ho riconosciuto. Siete proprio voi il consigliere aulico Riccardo Wagner. Che state facendo? Ecco com'è finita. Io ve l'avevo detto, maestro, vi siete voluto piegare. Ma non ve lo prendete, siete ancora bello. Accidenti. Mi lasciate andare. Non dovevamo lasciarci. Ma si sente male? Signore. Cinayət və Cəza əsərini oxuyanlar isə bu səhnənin həqiqətən də reallaşdırılmasına təəccüb edəcək. Bu yerdə Karamazov qardaşları əsərindən bir yer yadıma düşür. Orada deyir ki, əgər bir buğda dənəsi torpağa düşdükdən sonra yox olmursa, həmişə buğda olaraq qalır. Lakin yox olursa, bu zaman daha bərəkətli olur. Dostoyevskinin yaradıcılığı da eynən bu buğda dənəsi kimi idi. Durmadan tənqidçilərin alovlu tənqidlərinə məruz qalırdı. Hətta bəzən deyirdilər ki, onun ilk əsərləri hansısa əsərlərin plagiatıdır. Bu dövrlərdə o sarılıq xəstəliklə də boğuşurdu və elə həmin dövrdə öz deyimi ilə yer altına çəkilir. Bu vaxtlar ərzində o bir neçə əsər qələmə alır. Bunlardan biri də alçaldılmış və təhqir edilmiş insanlar əsəridir. Bu kitabın baş qəhrəmanı yoxsulluq şəraitində kitablar yazmağa çalışan bir yazıçı idi. Və daim onun əsərləri haqqında tənqidlər dərc edən bir tənqidçi var idi və o tənqidçinin adı B olaraq deyilirdi. Belə güman edirəm ki, o B elə Belinskinin özü idi. Məşhur Rus ədəbi tənqidçisi. Belinski qədər Dostoyevski də bir tənqidçi idi, özü də Rus xalqının tənqidçisi. İdiot əsəri nə qədər romantik üslublu bir əsər sayılsa da, Dostoyevski orada Rus xalqının bir vətən anlayışı olmadığını ifadə edir. Hətta Rus toplumunu iyerarxik olaraq üç hissəyə bölür. O dövrün bozluğunu, amansızlığını bu cür ifadə edir. Axı o da bizim bir çox yazıçımız kimi Sibir sürgünlərində olmuşdu. Son anda əfqararı ilə xilas olur və o anın təsiri ilə ömür boyu ölüm qorxusunun ölümdən daha betər olduğunu inanır. Господь милостив, из мертвых воскрес. Так ведь правда, из мертвых воскресли. Все кончено, барин. Все кончено. Все кончено. Все кончено. Все кончено.